Buğa bürcünə uğur gətirən şeylər. Yaşıl rəng sabitlik, bolluq və təbii güc simvoludur. İlk Venüs planeti gözəllik, yaradıcılıq və lüksə meyl. 3 davamlılıq və səbir. Tədbirli və diqqətli yanaşma ilə uğur əldə edirlər. 4 təbiət və bağçılıq. Buğa bürcü üçün torpaqla əlaqə və təbiətlə vaxt keçirmək müsbət enerji verir. 5 bəhrəli işlər, sabit gəlir və ya uzun müddətli uğur gətirəcək işlərə fokuslanmaq. 6, 2 və 6 rəqəmləri uğurlu hesab olunur. Zümrüd daşı zənginliyi və hüzuru artırır. 8 fiziki rahatlıq və keyfiyyətli yuxu həyatın ritmini qorumaq üçün əhəmiyyətlidir. 9 məqsədli planlaşdırma, detallı planlar və uzun müddətli strategiyalar uğur gətirir. 10 sakit və harmonik mühit, stressdən uzaq olmaq və dinc şəraitdə işləmək buğaya yaxşı təsir edir. Buğa bürcü üçün mükəmməllik və sabitlik ən çox önəmlidir. Buna görə də hər şeyin zamanla inkişaf etməsinə fokuslanmağınız uğur gətirəcək.